Tədqiqatçılar Alzheimerin inkişafını potensial olaraq yavaşlatmaq və dayandırmaq üçün yeni yol müəyyənləşdirib. Sinay dağındakı İKAN tip məktəbinin tədqiqatçıları xəstəliyin gedişatını potensial olaraq yavaşlatmaq və dayandırmaq üçün yeni bir yol müəyyən edərək Alzheimer xəstəliyinin tədqiqatında əhəmiyyətli bir irəliləyiş əldə edib. Alzheimerin patofiziologiyasında reaktiv astrositlərin və pleksin B1 zülalının roluna diqqət yetirən araşdırma beyin hüceyrəsi əlaqəsinə dair mühüm məlumatlar verir və yenilikçi müalicə strategiyalarına qapı açır. Araşdırma mayın 27-sində Nature Neuroscience jurnalında dərc edilib. Bu tədqiqat beynin Alzheimer xəstəliyinin əlaməti olan amiloid lövhələrini təmizləmək qabiliyyətini artırmaq üçün pleksin B1 zülalının manipulyasiyasına əsaslanır. Xəstəliyə cavab olaraq aktivləşən beyin hüceyrəsi növü olan reaktiv astrositlərin bu prosesdə həlledici rol oynadığı aşkar edilib. Onlar amiloid lövhələri ətrafındakı məsafəni idarə etməyə kömək edir. Digər beyin hüceyrələrinin bu zərərli çöküntülərə necə daxil ola biləcəyinə və təmizlənməsinə təsir göstərir.